belə insidentlər olur, onlar təxribat xarakterli deyil. Ola bilsin ki, müəyyən səhvlərdən, müəyyən hadisələrlə baş verir. Bu belə insidentlər adətən sərhəd xidmətləri arasında keçirilən görüşlər, təmaslar vasitəsilə həll olunur. Ona görə də bu dövlətlər arası səviyyəsində müzakirə olunan məsələ deyil. Bizim danışıqlar prosesi davam etdirilir. Gürcüstan tərəfindən hal-hazırda ekspertlərin görüşünün tarixi razılaşdırılır və biz planlaşdırırıq ki, 20-ci ilin 1-ci kvartalında komissiyanın növbəti iclası keçirilsin Tiflis şəhərində və ümid edirik ki, bu görüş nəticəsində müəyyən irəliləyişlər və müəyyən razılaşmalar baş tuta bilər.